Diqqət mərkəzi efirdədir. Bu gün baş nazir artımlarla bağlı yeni sərəncam imzalayıb. Ümumiyyətlə həm o sərəncamı, həm də aparılan vətəndaşların sosial rifahına və məmnunluğuna xidmət edən aparılan islahatlarla bağlı studiyamızın qonağı Millət vəkili Vüqar Bayramovla söhbət aparacağıq. Vüqar mənim xoş gəlmisiniz. Xoş gəlmisiniz olsun. Hələlik. Onda vələ və istərdim ki, ilk olaraq baş nazirin sərəncamından başlayaq və o sərəncam kimlərə aid olunacaq? Ümumiyyətlə nəyə xidmət edəcək? O haqqda bizi məlumat verin və qeyd etdiyiniz kimi bu gün də əmək haqqı mərtümləri ilə bağlı yeni bir sənəd imzalandı və bildiyiniz kimi müəyyən kateqoriya vətəndaşlarımız var ki, onların maaşları, əmək haqqları baş nazirin imzalandığı sənəd yəronun yəni əməl əsaslı verdiyi qərar əsasında artırılır. O cümlədən dövlət qurumlarında çalışan amma dövlət qulluğusu olmayan vətəndaşlarımız elə məyəqqısı. Burada bildiyiniz kimi fərqli dövlət qurumlarında çalışan vətəndaşlarımız dövlət qulluqçusu bir qismi dövlət qulluqçusu deyillər. Və dövlət qulluğunda əməyə qartan zaman tarix cədvəlinə uyğun olaraq əməyə qartımları baş verir. Amma və əməyə qartımları bu zaman artıb dövlət qulluqçusu olan vətəndaşlarımıza aiddir və təbii ki, sosial paketin digər və döv, vətəndaşlarımız hansı ki, dövlət qurumlarında çalışır, digər vətəndaşlarımızı ƏHT məsul üçün sözsüz ə, yeni bir sənədin imzalanmasına ehtiyac var idi və bugün, ə, bu gün bu sənəd imzalandı və özəlliyi ondan ibarət idi ki, ə, bu üsulla daha çox dəstəyə ehtiyac olan ə, və ə, dövlət qulluğu olmayan, amma ə, dövlət qurumlarında, məsəl nazirliklərdə, digər komitələrdə və digər ə, dövlət məsələlərində çalışan vətəndaşlarımızın əmək haqqlarının artmasına gətirib çıxaracaq. Əmək haqqı artımları orta hesabla 20% ətrafında Ə, artımlar həyata keçirildi. Bir tərəfdən bildiyiniz kimi, minimum əmək haqqının artması artıq həmin kateqoriya vətəndaşlarımızın əmək haqqlarına təsir göstərmişdir. Minimum əmək haqqı 20% artdı və nəcə də dövlət qullusu olmayan vətəndaşlarımızın əmək haqqlarında minimum əmək haqqı artımına uyğun olaraq yanvar ayından artımlar qeyd alındı. Eyni zamanda elə vətəndaşlarımız var ki, ə, onların əmək haqqı minimum əmək haqqından çoxdur. Hətta artırılmış minimum əmək haqqından dövlət qullusu olmasına baxmayaraq ə daha çoxdur və amma həmin şəxslərin də əməyəklərinin artırılması ə, prioritet idi çünki nəzərə alsaq ki, sosial paketin ə, çox ə, çox tərəfli olması və əsənsə 2022-ci ildə reallaşan sosial paketin 2 milyondan artıq vətəndaşımızı əhatə etdiyini nəzərləsa, məhz sonuncu ə, qərarla artıq həmin şəxslərimizin də hansı ki, onların əməyəkləri minimum əməyəkdən çoxdur onlar dövlət qulluğu deyillər və əmək haqqlarında artımlar baş verdi. Fərqli artıq bildiyiniz kimi, sənəd mətbuatda artıq yayımlanıb, o cümlədən internet portallarında da, orada hər bir işçi, o cümlədən dövlət qulluğu olmurlar, amma dövlət qurumunda iş, dövlət qurumunda çalışan bağbanlar və digər kateqoriya vətəndaşlarımız artıq həmin əmrə, sənədə baxmaqla maşların nə qədər olacağını görə bilərlər. Yəni təxminən bu kateqoriyaya vətəndaşlarımızın əmək haqqları 4 manata qədər ə, yüksələcək, ə, 390 manat ətrafında dəyişəcək. Təb ki, artımlar davam edəcək və bu ə buyuruc il, 2022-ci ilin sosial paket siyasətində reallaşan artımlardır amma təbii ki, mütəmadi olaraq biz həmin vətəndaşlarımızın da növbəti dövrdə əmək haqqlarında artımları müşahidə edəcəyik. 2022-ci ildən danışmasan əvvəl 2021-ə istəyərdim ki, nəzər salaq. Ümumiyyətlə həmin ili sosial islahatlar baxımından çox fərqli, effektiv bir il adlandırmaq olar. Düşünürəm ki, İnsanların sosial rifahının gücləndirilməsi istiqamətində sizcə sizin üçün daha əhəmiyyətli hansı addımlar atıldı? Hansı addımları biz bu gün qeyd eləyə bilərik süs ilə? 2020-ci il baxmayaraq ki, pandemiyaya davam edirdi, amma pandemiyanın davam etməsinə baxmayaraq, həm də sosial baxımla vacib idi. Ümumiyyətlə Günəxanım bir az əvvələ, bir il əvvələ də qayıtsaq, 2020-ci il bildiyiniz kimi dünya və bütün digər bütün ölkələr üçün iqtisadi baxımdan çox xoş olmadı, çünki pandemiya və ə, ə, əksər ölkələrin sərt karantin tədbirləri tətbiq etməsi real sektorun müəyyən müddət və bəzi hallarda uzun müddət ə, qapanması təbdövlət gəlirlərinə təsir göstərdi. Azərbaycan da 2020-ci ildə bax mərake yığımı daxili məhsulda azalma qeydə alındı 4.13%, amma buna rəğmən 2020-ci ildə, 20 ildə ə, nəzərdə tutulan bütün sosial ödənişləri yerinə yetirmək mümkün oldu. Hətta ə, biz 2020-ci ilin yekunlarına diqqət yetirsək bəzi ə, proqramlarda ayrılan vəsaitin həcmində belə və ya ə, həmin proqrama cəlb ediləcək vətəndaşlarımızın sayında belə artımlar ə, müşahidə olundu. Məsələn, ə, sosial proqramlar, yəni ictimai şəhərlərində 40 min vətəndaşımızın cəlb edilməsi nəzərdə tutulmuşdu. Amma cənab prezidentin təbşiriqi ilə bu rəqəm ə, orada iştirak edəcək, vətə, cəlb olunacaq vətəndaşlarımızın sayı 90 minə qədər artırıldı. Yəni 50 min əlavə vətəndaşımız və həmin proqrama, yalnız bir proqrama cəlb olundu. Bu təbii ki, məqsəd də pandemiyanın təsirlərini meyllə göstərmək və bu sosial paket çarxifəsində reallaşan işlərdən idi. Və kimi amma 2021-ci il təbii fərqli il oldu. 2021-ci il ilə müqayisədə əvvəla 2021-ci ildə Azərbaycan iqtisadi göstəricilərini yenidən yaxşılaşdırdı. Elə bu gün Dövlət Statistika Komitəsi tərəfindən Ay Çin liderin bildirdiyi iqtisadi çıxmaları elan olundu. Azərbaycan iqtisadiyyatı 2021-ci ildə 5.6% artım. Yəni biz 2020-ci ildə 4.3% azalmadan sonra pandemiyanın davam etməsinə baxmayaraq 2021-ci ildə artı iqtisadiyyatın 5.6% artımına müşahidə etdik və əsasən qeyd etmək lazımdır ki, bu regionda ən yüksək artımlardan biri kimi xarakterizə olunur. Və biz və biz təbii ki, 2021-ci ildə ə çox vacib olan təbii ki bizim zamanımız məhdud. Vacib olan ə, sosial göstəricilərə diqqət yetirsək, 2021-ci ilin ə, məhz yanvar ayında, ilin ayında təxminən bir il öncə ə, pensiyaların indeksasiyası həyata keçirildi. Ə, pensiyalar 11.4% indeksasiya olundu. 2020-ci ildə orta aylıq əmək haqqındakı artım faizinə ə, və pensiya əmək pensiyalarının indeksasiyası ə praktik olaraq bu ə, Əmək pensiyası alan vətəndaşlarımızın təxminən 90%-nə əhatədir və bütün məbləğ olaraq bütün Əmək pensiyalarına əhatə etdi. Ümumilikdə bütövlükdə ə, həm yaşa görə, həm də təbii ki, Əmək pensiyası il ərzində təxminən 10-13% intervalında artdı. O cümlədən təbii yaşa görə pensiyada 11%-lik bir artım qeyd alındı və pensiyadakı artımlar İki minədən 1 il ərzində praktik olaraq davam etdirildi. Orta aylıq əmək haqqına bağlı bildiyiniz kimi, ə, pandemiya rəğmən yenə də 2 minədən 1 il ərzində biz təxminən 5.13% artım olacağını proqnozlaşdırırıq, gözləyirik daha doğrusu. Ə, və ona uyğun olaraq da artıq pensiyalar ə, indeksasiya olunacaq. Yəni orta aylıq əmək haqqı da artım tempini praktiki olaraq qoruyur. Nə qədər indeksasiya olunacaq 2022-ci ildə? Siz bildiniz kimi insanlar çox vaxt indeksasiya ilə artımı elə bir ə, səhv salırlar bir-birinə. 2022-ci ilə qədər. Əslində bu çox vacib bir məqamdır, çünki bəzən artımlarla və lazımdır indeksasiya ilə bağlı suallar olur. Artımlar nədir? Əslində minimum pensiya artdı. Bildiyiniz kimi ə, minimum pensiya alan ə, vətəndaşlarımızın pensiyası ə, 20%, 20 artdı əvə əvərlə pensiya minimum pensiyası 100 manat idi, 140 manat oldu. Yəni bu o deməkdir ki, indeksasiyadan aslı olmayaraq 240 manatadakı və ondan aşağı olan pensiyalar, məsələn, 200 manat pensiyalı vətəndaşımız artıq avtomatik olaraq 2022-ci ilin yanvarın 1-nən etibarən 240 manat pensiya alacaq. Yəni minimum pensiyadan aşağı pensiya alan olmayacaq və bu artıq yanvardan tədric olunur və yanvar ayında Ə minimal pensiya alan vətəndaşlarımızın ə, pensiya ödənişləri artıma uyğun olaraq 20% artımla, yəni 240 manat satırma ə, şərti ilə həyata keçirildi. Digər məsələ əmək pensiyalarının indeksasiyasıdır. Yəni vətən və əmək pensiya ə, pensiya məənəşir, vətəndaşın pensiya yaşı ə, ta, ə, tamam olanda onun üçün müəyyən bir pensiya məənəşir. Onun yığımları var, kapitallar, kapitalı var və kapitala uyğun ol iş stajına görə pensiya məənəşir. Əməsələn, iş sağlığına aidən üçün deyim ki, iş sağlığına uyğun olaraq pensiya müəyyənləşdirilib 300 manat. Hı -hı. Və pensiya bu əmək pensiyasıdır. Əmək pensiyası müəyyən edildikdən sonra mövcud qanunvericiliyə əsasən əmək pensiyaları əvvəlki il orta aylıq əmək haqqındakı artım faizinin indeksasiya olunur. Öncedən də qeyd etdiyimiz kimi 2020-ci ildə, sonuncu ildə 2020-ci il üçün rəsmi rəqəm 11.4% idi və 2021-ci ilin yanvar ayında əmək pensiyaları ə, həmin məbləğə, həmin faizlə indeksasiya olundu. Yəni ə, 300 manatın üzərinə 2021-ci ilin əvvəlində 11.4% əlavə olundu və 300 manata 11.4% artımla təqdim olundu. Ə, və ə, yenə də 2022-ci ildir. 2021-ci ilin əmək haqqı artımına bağlı yekunlar elan olunmayıb hələlik, amma gözlənir ki, yaxın günlərdə İran olacaq. Dövlət Statistika Komitəsi artıq makroiqtisadi göstəricilər, illik makroiqtisadi göstəricilər elan edir və rəsmi rəqəm faiz elan olunduqdan sonra onunla bağlı cənab prezident tərəfindən sərənizə imlsan olanacaq, indeksasiyayla bağlı və pensiyalar indeksasiya olunacaq. Baxmır ki, indeksasiya yanvarın axırı, fevralın əvvəli baş verir, amma və yanvar ay baxmır, həmin indeksasiya sonuna qədər vətəndaşımız yanvar ayı pensiyasını alıb amma fevral ayında ə, vətəndaş yanvar ayı üçün hesablanmış artımı da alacaq. Ah. Yəni fevral ayındakı əmək haqqının üzərinə və ya pensiyanın üzərinə onun ə, fevral üçün artımı və plus yanvardakı artım əlavə olunacaq. Digər tərəfdən ə, digər indeksasiya isə pensiya kapitalı ilə bağlıdır. Ə, məsələn siz sim pensiya yaşını tamam olmayıb kənsiniz, amma pensiya kapitalı yığımlarınız var. Əbə pension kapitalı yığımları da hər il inflyasiya səviyyəsinə indeksasiya olunur. Məsələn, sizin pension kapitalınız, tutaq 20 20 min manat yığılmanız var. Həmin 20 000 20 manat 2021-ci ildəki inflyasiya göstəricisinə göstəricinə indeksasiya olunur. Məsələn, inflyasiya əgər 6% olubsa, 20 000 manatın üzərinə 6% əlavə olunacaq və burada da məqsəd olan ibarətdir ki, pensiya kapitalına inflyasiya göstəricisi ilə təsir etməsin və onun təsirlərini minimumlaşdırmaq məqsədi ilə olsun. Və hər il ə, pensiya kapitalı, hansı ki pensiya almırsa, amma kapitalınız var, yığımınız var. Hər il əvvəlki ilin inflyasiya səviyyəsinin indeksasiyası olunur və bu il də o olacaq. Həm pensiya kapitalinin inflyasiya səviyyəsinin indeksasiyası olunacaq, həm də ə, ə, əmək pensiyası indeksasi olulacaq, bu isə orta illik əməkdakı artım faizinin indeksasi olacaq. Doktorəm, siz ə, bir maraqlı məqama toxundunuz. Yəni aşağı ə, pensiyaların 20% artımı, məsələn, tutaqam 200 manatdan aşağı və ya tutaq ki 200 manat 210. 20% artımı, bəs yuxarı pensiyalar necə? Artım onlara da təsir etdimi? Artım ə, yəni ə, burada öncədə qeyd etdiyimiz kimi artım var. Minimum pensiya artır ə, 240 manat və əmək pensiyaları indeksasiya olunur. Çünki orda. burada Ə, qanunvericiliyin əmək pensiyaları orta aylıq əmək haqqıdakı artım faizinə, ə, pensiya kapitalı isə inflyasiya səviyyəsinin indeksasiyası və hansı məbləğdə olmasından asılı olmayaraq, əmək pensiyası tam məbləğdə indeksasiya olunur. Məsələn, 300 manat alan, alan vətəndaşımızın dəmək pensiyası indeksasiya olunacaq. Əgər vətəndaşımız 2000 manat pensiya alırsa, yenə də onun əmək ə, pensiyası tam məbləğdə indeksasiya olunacaq. Ölkəmizdə bu icra olunan e, sosial layihələrdən ən vacib istiqamətlərdən biri də yəqin ki e, belə demək olar şəhid ailələri, ümumiyyətlə e, müharibə veteranlarına aid olan məsələdir. E, Maraqlı dünyətlə bax bu istiqamətdə hansı yeniliklər var, hansı işlər görülür? Əbra 2021-ci il ildə qeyd etdiyiniz kimi həm şəhid ailələrinin üzvlərinin və ə, Qarabağ veteranının, yəni Qarabağ qazilərinin sosial təminatın gözləndirilməsi ilə bağlı həm tədbirlər, yəni burada həm təbii ki, onların onların sosial təminatın gözləndirilməsi ilə bağlı fəxri sosial proqramlarda iştirak imkanlarının genişləndirilməsi, eləcə də mənzil və avtomobillə pulsuz olaraq təminat prosesi davam etdi və həmin ailələrin üzvlərinə 2021-ci ildə təxminən 1600-ə yaxın mənzil təqdim olundu və təbii ki, şəhid ailələri, üzvləri və qarabaqqazlar bizim üçün çox həssas və hər zaman hər birimizin dəstək nümayiş etdirəcəyimiz ailə üzvləridir. Və dövlət tərəfindən də qeyd etmək istərdim ki, şəhid ailələrinin dəstəklənməsi ilə bağlı təxminən 18 proqram icra olunur. Onları belə bir göstərmək birbaşa yardım proqramlarıdır, bir qismi digər təşkil edici proqramlar da, sosial proqramlarda işə qəbul imkanlarıdır. Qarabağ qazilərinin sosial təminatının gücləndirilməsi ilə bağlı 12 proqram icra olunur. Onların da yerində bir qismi baş bir başa, digər isə digər qismi isə təşvik sosial proqramları təşkil olunmadan və məsələn təhsildə pulsuz təhsil hüququ və digər bir təşvik bir başı olmasa da, təşvik edici sosial proqramlardır. Eyni zamanda bildiyiniz kimi Qarabağ 21-ci Qarabağ müharibəsində işğal edən əvə gəzi olmuş vətən vətəndaşlarımıza əgər onlar dünyasını, onlardan kimsə dünyasını dəyişibsə, onların ailələrinə və ləssəsinə sığorta ödənişi şəhitə keçiriləcək. Bununla bağlı 2021-ci ildə artıq qərar qəbul olundu. Dövlət büdcəsində vəsait nəzərdə tutuldu və artıq yanvar ayından etibarən bu istiqamətdə işlər görülməyə başlayır. Elektron olaraq məlumatın toplanması və həmin ailələrə məhz həmin vəsaitin ödənilməsi bildiyiniz kimi ə birinci qrup üzrə 8800, ikinci qrup üzrə 6600, üçüncü qrup isə 4400 manatdır. Və bunlar artıq əgər vətəndaşımız birinci Qarabağ müharibəsində iştirak edibsə və yaralanıbsa, amma sığorta almayıbsa, həmin vətəndaşlarımız hamısı artıq 2022-ci ildə həmin sığortadan istifadə edə biləcək. Dövlət büdcəsində vəsait nəzərdə tutulub, təsdiq olunub. Ona görə həmin vəsaitin verilməsində hər hansı bir çətinlik olmayacaq və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən və elektron olaraq həmin vəsaitlərin ödənişi çox yaxın zamanlarda həyata keçiriləcək. Eləcə də artıq ikinci Qarabağ müharibəsində iştirak edən vətəndaşlarımızla bağlı elektron baza artıq tamamlanmaq üzrədir və cənab prezidentin də həmin vətəndaşlarımıza həm müharibə iştirakı, həm də cənab prezidentin təqdirinin verilməsi ilə bağlı sərəncam oldu və yaxın artıq yaxın aylarda ikinci Qarabağ müharibəsində iştirak edən vətəndaşlarımıza hər müharibə iştirakçısı statusu verilməsəm də onlara təqaidin hesablanan ödənilməsi istiqamətə keçiriləcək. Və baxılan həm şəhid ailələri, həm də təbii ki, 1-ci və 2-ci Qarabağ müharibəsində iştirak edən vətəndaşlarımızın və onların ailələrinin, yəni Qarabağ qazırələri və ailələrinin yaxından dəstəklənməsi siyasəti 2021-ci illə davam etdirildi və 2022-ci il də adına biz sosial paketin iskamətlərin diqqət edirsək 2022-ci ildə də Ə, şəhid ailələrinin və Qarabağ qazilərinin ə, sosial təminatının gücləndirilməsi prioritetdir. Yalnız bir ə, rəqəmi qeyd etmək istərdim ki, 2021-ci il və 2025-ci il, illər ərzində interval dörd il ərzində məs bizim şəhid ailələrimizə və Qarabağ qazilərinin ailələrinə 15 min pulsuz mənzilin verilməsi nəzərdə tutulur. Ona görə də ə, proses davam edir. Mənzillərin təqdim olunması ə, və bu növbələrlə daha sürətlənəcək sözüçə işğaldan azad olmuş ərazilərimizdə məcburi köçkünlərimizin yenidən qaydışı, yerləşməsi, məskunlaşma, hə eyni zamanda artıq digər ə, bizim üçün həssas və vacib olan şəhid ailələrimizin üzvləri və Qara Qazların üzvlərinə mənzil təminatı, avtopulsuz avtomam təminatı baxımından daha geniş imkanlar açacaq və hətta gözlənir ki, qeyd etdiyimiz rəqəmlərdən daha çox mənzilin pulsuz olaraq məs bizim şəhidlər adına veriləcək Qara Qazların ailələrinə təqdim olunması haqqında keçirəcək. O baxımdan həm sosial təmirat, yəni sosial proqramlarda iştirak imkanları, pulsuz mənzil, pulsuz avtomobillərin verilməsi proqramı həm 2022-ci ildə və növbəti illər davam edir. Bu artıq bir proqramdır və növbəti illər üçün də hədəflər var. Hər, hər il üçün bəlli və əl çatən, ölçüləbilən hədəflər müəyyən edilir və təbii ki, bu hədəflər də ə 2-3 il içində də və növbəti illərdə də nail olmaq mümkün olacaq. Siz də qeyd etdiniz, müavinatların, təqədlərin artımı. Bunu da yanaşı biz həm də elektron təyinat sisteminin işə düşməsini müşahidə etdik. Bu ümumiyyətlə bunun nə üstünlüyü var? Ümumiyyətlə etiraf etmək lazımdır ki, Məhkəmə və Sosial Müdafiə Nazirliyi tərəfindən müraciətlərin elektronlaşması və xüsusən də o üz-üzə müraciət prins prins mexanizmlərindən qaldırması Ə, məmurların xüsusən sosial sfera ilə çalışan ə, işçilərin prosesə müdaxilə imkanlarının minimumlaşdırılması həyata keçilir. Bu kifayət qədər pozitiv bir ə, islahatdır, pozitiv tədbirlərdir. Ə, çünki nə seyit bar ilə ə, nə qədər çox əlaqə qurursa və proaktiv ə, proseslərdən ə, nə qədər çox ə, istifadə olunursa, nəticədə bir tərəfdən o şəffaflığın gücləndirilməsinə gətirib çıxarır. Vətəndaşlarımızın sosial proqramlara müraciət imkanlarını genişləndirir, əl satarlığı artırır və təbii ki, həm də bütövlük korrupsiyanın minimumlaşdırılmasına gətirib çıxarır. Və əsüsən də nəzərə alın ki, bizdə sosial proqramlarda, məsələn, ümumi sosial yardımda və digər proqramlarda şəffaflığın artırılması son illər o cümlədən korrupsiya qarşısında son illər prioritet məsələlərdən idi və qeyd etmək lazımdır ki, bu istiqamətə də nazirlik tərəfindən məhz ölçülə bilən ə nəslər əldə edilib. Mən sadəcə bu kontekstdən susanda bu sosial siyasətlər baxımından bir məqamı da qeyd etmək istərdim ki, biz təbii ki, əmək haqqı artımları və pensiya artımları ilə yanaşı indeksasiya və minimum pensiyada artımlar və fərqli dövlət qurumlarında çalışan vətəndaşlarımızın, əməkdaşların artırılması ilə yanaşı həm də 2022-ci ildə ünvanlı sosial yardım daxil olmaqla sosial proqramlarda iştirak edən vətəndaşlarımızın aldığı gərillər də artacaq. Niyə? Çünki ehtiyac meyarı 170 manatdan 200 manata artırılıb. Ə, yaşayış minimumu 196 manatdan 210 manata qədər artırılıb. Və bu nə səbəbi bu nəyə bu nə deməkdir? Ə, məsələn, İmanlılar Sosial Yardım proqramında ə, 5 nəfər ailə 2021-ci ildə 5 nəfərlik ailə üçün ə, yaşayış ehtiyac meyarı 170 manatdan hesabların 850 manat idi ə, və həmin ailənin ə, ə gəliri 4 manat idi. O zaman həmin ailə yumalı sosial yardım proqramında iştirak edən zaman 850 manatdan 4 manat çıxılırdı. Sadə desək 450 manat dövlət tərəfindən kompensasiya olunurdu ki, vətəndaşın minimum xərci qarşılansın. İndi həmin ailənin gəliri dəyişməyibsə 2022-ci ildə əgər həmin ailənin gəliri 4 manatdırsa, yumalı sosial yardım proqramında iştirak edir. Am artıq ehtiyac meyarı 170 manat deyildi, 200 manatdı. Nəzərdə bu anlama gəlir ki, 5 nəfərlik ailə üçün ehtiyac meyarı artıq 850 manat deyil, 1000 manatdır və 1000 manat olduğuna görə artıq 1000 manatdan 400 manat çıxılır və ailə baxmayaraq ki, ailə üzvlarının sayı dəyişməyib, ailənin gəliri dəyişməyib, amma ailə 2022-ci ildə 450 manat deyil, artıb 600 manat ünvanlı sosial yardım alır. Ona görə də ehtiyac meyarının artması, 170 manatın 200 manata çatdırılması ümumiyyətlə ünvanlı sosial yardım proqramında dövlətdən birbaşa dəstək alan vətəndaşlarımızın gəlirlərinə və onların aylıq əldə etdiyi vəsaitə təsir göstərəcək. Digər çox mühüm məqam, bilirəm zamanımız qısadır, digər mühüm məqam sözü qısaları qeyd etmək istərdim. Bu məşğulluq haqqında Əslində elə onu soruşmaq istirdim ki, məşğulluq proqramlarının həyata keçirilməsinin effektivliyindən danışaq əhalini hə? işlədə Məşğul, bilmə. Məşğulluq haqqında məşğulluq əslən məşğulluqla bağlı qanunvericilik edən dəyişikliklər ilə bağlıdır və uzun müddət ərzində biz müzakirə etmiş həminli məzərsəmdə İctimai Televiziya-nın efirlərində müzakirə edilən məsələlərdən biri pay torpağı olan vətəndaşlarımızın digər proqramlara müraciət hüququnun olması məsələsi idi. Bildiyiniz kimi məşğul oxunda və anayəsasən pay torpağı olan vətəndaşlarımız məşğul hesab olunurdu və məşğul hesab olunduqlarına görə digər proqramlara müraciət etmək, o cümlədən özünü məşğulluq proqramına müraciət edə bilmirdilər. Çünki özünü məşğul olmaq proqramında məşğul olmayan vətəndaşlarımız iştirak edirdi. Amma 2022-ci ildən etibarən bu çox ə, yəni ictimai təvəmdə maarifləndirici kanal olduğuna görə mən bunu çox qısaca qeyd etmək istərdim ki, 2022-ci ildən ə, artıq, yəni bu yanvar ayından etibarən əgər bizim rayonlarımıza yaşayan bölgələrimizdə yaşayan vətəndaşlarımızın pay torpağı varsa, onlar özünü məşğul olmaq proqramında iştirak edib aktiv almaq sil versə, o cümlədən mal-dara və digər aktivlər, onlar artıq müraciət edə bilərlər. Onların pay torpağının olması onların özünü məşğuliyyət proqramlarına və digər aktiv sosial proqramlara müraciət baxımından heç bir bariyer artıq barier yaratmır, maneə yaratmır. Hal-hazırda 2021-ci ildə müraciət hüquqları yox idi, amma 2022-ci ildə yanvar ayından etibarən müraciət etmə hüquqları var. Ona görə də vətəndaşlarımız əvvəllər özünü məşğuliyyət proqramında iştirak etmək istəyiblər amma pay torpağılıq olduqlarına görə bunu deyə bilmeyiblərsa artıq müraciət edib özünə məxsus proqramında iştirak edə bilərlər. Eyni zamanda pay torpağı olan vətəndaşlarımız həm də peşə təlimində iştirak etmək hüququ bu aidən etibarən qazanırlar. Bu bir tərəfdən təkcə müəyyən bir peşə üzrə təlimin pulsuz olaraq keçirilməsi, həm də təlimdə iştirak etdiyi müddətdə dövlətdən təqaüd alması anlamına gəlir. Əgər ə, ə, ailədə Ə, işləmək, yəni iş, bu gün paytorbağı var, amma ə, bəlli bir işi olmayan vətəndaşlarımız hansı bir peşə öyrənmək istəyirlərsə, peşə təlimləri iştirak etmək istəyirlərsə, o zaman yenə də müraciət edə bilərlər. Onlar ə, dövlət büdcəsindən təqaüd almaq şərti ilə peşə təlimlərində artıq 2022-ci ildən etibarən iştirak hüquqları var. Çünki artıq orada iştirak edib müəyyən sənədi öyrənmək pulsuz olaraq müəyyən peşəyə sahib olmaq, amma eyni zamanda ona uyğun olaraq ə, peşə təlimində iştirak etdiyi müddətlərdə də təqaüd almaq imkanı varik olacaqlar. Ona görə də o baxımdan 2022-ci ilin yanvarından etibarən pay torpağı olan vətəndaşlarımız üçün aktiv sosial proqramlarda iştirakla bağlı bütün maneələr aradan qalxıb. Ona görə də pay torpağının vətəndaşımızın pay torpağı varsa, artıq bunun üçün hansısa bir proqramda iştirak baxımından barierədir və asanlıqla iştirak edib məhz həmin sosial proqramlardan yararlana bilər. Bu əslində sosial paketin vacib elementlərindən biridir. Yəni sosial paket yalnız artımlar deyil, həm də bütün proqramlarda iştirak imkanını genişləndirməsini özündə ehtiva edir. Hə, Vüqarəm təşəkkür edirəm. Bir şəkür. çox suallarımızı cavablandırdınız, amma inan ki, bir o qədər də sualımız qaldı. Maraqlı söhbət üçün sizə təşəkkür edirəm. Bir şəkür. daha xatırladım ki, studiyamızın qonağı Millət vəkili Vüqar Bayramov idi. Siz diqqət mərkəzinə baxıdınız. Salamat qalın. Hü -hü.